Bugün Böyük Britaniyanın paytaxtı Londonda Azərbaycanlılar erməni təcavüzünə qarşı dinc etiraz aksiyası keçiriblər. Aksiyada yüzlərlə həm yerlimiz iştirak edib. Lakin bu dəfəki aksiyada insidentsiz ötüşməyib, belə ki ermənilər həm yerlərimizi provokasiyaya çəkməyə çalışıblar. Britaniya polisinin səyi nəticəsində ermənilər öz əməllərinə nail ola bilməyiblər. Biz burayı cazara yaşmışız. Eğer onlar provokasiya eləmək istəmirlərsə, onlar niye bizim seçtiğimiz vaxtda, seçtiğimiz sonunda cazara yaşıblar? Ve bizə yürüyüşümüz zamanı bizə təqibli sözler vermeye çalışırlar. Bizə adımız var, burayı yaşayan cazatımız var. Onlar lazımız kaldırışlarla cazalarını verdiler. Biz yürüyüşe başladığımız zaman, onlar bize hizmet etmişler. Onlardan biri bizim içimize daxil et. Bugün 28 Julay, burası Londra, İngiltere'nin başkenti. Bildiğiniz gibi bugün önceden planlaştırılan bir eylem olacaktı ki, Ermənistan işgalçılığının Tovuz bölgesinde olan meselesine göre. Elbette bundan qabaq da eylem olmuştu 17'sinde. Orada Ermənilərin bir dəstəsi saldırmışdı bizim Azərbaycanlılara. Ondan sonra da belə bir planlaştırıldı ki, bugün de eylem olsun. Eylem gördüğünüz gün çok güzeldi, çok büyük ölçüde vatandaşlarımız gelibdi. İstərsə Güneydən, Kuzeydən, Türkiyədən, Qazaqistandan, Özbəkistandan ve bütün Türk dünyasından burada vardı. Buradan biz belə o peyqamımızı, fikrimizi, düşüncəmizi getirdik ki, Qarabağın azadlığı, eləcə də Güneyin azadlığı ilə həmən-həmən bir-birindən bağlıdır. Good for Canal 13. Can you watch it? Thank you. Would you like to say any words? Would you like to say any words? Yes, I would. I mean, I think this is an absolutely wonderful demonstration today of the solidarity of all Azerbaijanis from the Republic and South Azerbaijan, which is on a different kind of occupation, about the ongoing injustice that is Karabakh, the occupation of Karabakh, and also the fact that Armenia has recently launched its aggression, supported by Russia, against Azerbaijan's civilian and armed forces again. And I sincerely hope that the fact that they've sacrificed their lives was not in vain, and that demonstrations like today, which are going from BBC to Karabakh, will do a lot of work and basically tell us the truth of the situation that Azerbaijani land returns. Sadece dünyaya göstermek istedi, dünyaya ses salmak istedi ki Ermeni agresiyasına son koymak lazımdı. Dünyaya bildirmek istedi ki Qarabağ yalnız Azerbaycan'ındır ve bunun her yolu yalnız Azerbaycan tarafı olmalıdır. Tabii ki sülh yoluyla olsalar yaxşılar ama 30 yıldır biz sülh yolunu gözlüyürük. 30 yıldır hiçbir şey olmadığına göre bu gündə bütün insanlar da herkes ayak istedi ve Qarabağ'ı müharibə yoluyla da olsa, qanadan da olsa geri qaytarılmalıdır. Bizim de məqsədimiz budur ve buna nail olacağız inşallah. İnşallah. Əlavə etmək istəyirdim ki, bugünkü aksiya yürüyüşümüzdə onlar bizə qarşı çirkin niyyətlə yenidən addım attılar. Yəni bizim toplandığımız yerdə BBC binasının önündə provokasiyaya cəhd elədilər. Və bizim insanlar çox şükür bu provokasiyaya getmədilər. Sadəcə özümüzü müəyyən qədər onlardan müdafiə etdik və öz gözəl izdihamlı yürüyüşümüzü Londonun mərkəzi küçələrində insan sayının çox olduğu yerdə təşkil etdi və uğurla alındı. Və həqiqətən də biz bu yürüyüşdən çox məmnun qaldıq.